Selam Ermet izleyiciler, sabahınız hayırlı olsun. Aa, bu sahanın içinde seher seher Ordubat pazarındayım. Damat gelmemiş, ilk gelen benim. Yeni yeni atıplar piştaxtaları. Kardeşimiz temizleyir suzukları. Yox deyəsən bərəkət üçün toxunurlar. Suzuklar var üst sırada. Rəhləri birbirinden farklıdır. Tünt rəhli yəqin ki doşablandı, tut doşablandı. Lavaşalardır. Ordubad cəmatı çox yaradıcıdır. Həm yemək konusunda, həm meyvələrin qurudulmasında. Amma oğlu bərəkətli olsun. Tezlərindən məndən birinci gələn olmayıb hələ. İkimizik. Əriklər necə yadı? Alana, sucuq. Qiymətlərində nə istəyənlər olsa videomuz paylaşılacaq YouTube-da. Üzəri necə yadı belə? Yəni 10 manat. Bir də gəlir. Bəh, bəh, bəh. Bir sırada çaşırlar. Mürəbbələr, yerli fındıqlar yəqin ki. Ordubad bazarında təhdid ədviyyat olar ki, başqa yerdən Cənub Azərbaycandan gəlsin de yerli məhsuldur. Fındıq içi, badam içi, ərik qalxıb, əriyin öz qorusu. Butulkalarda əriklər deyəsən. Yığılıb, qurudulub. Lavaşa neçə yədi bir dürümü? 10 manat ərik. Ərik lavaşası. Ərik yandırdı, almıqdı. Hamısından var da. Sucuklara soruşmadım. 4 manat alırlardı. Kilo ile de ədəd ne? Ədəd. 4 manata, 5 manata, 3 manat ədəd. Bunlar da alça, alça lavaşasıdır. Kilosu 8 manat. Ne? Miyampur. Şaftalı. Hə, Miyampur. Miyampur, ilk dəfə değiştirəm Miyampur. Şaftalı Miyampurmuş. Lağına qırışıyım. Gözəl lağına qırışıyım. Sarı köktü. O biri tünt rəhli nə? Pul biber. Pul biber. Bunlar da yerli məhsuldur, yoxsa alınıb? Yox, onlar gəlməlidir. Hə, istotdu bu biri. O birisi də kətan topu. Kətan. Kətan biz nə deyirdik ona? Qovururuq. Bayramda. Hə, küncüt elə kətan eyni şeydir. Yox, yox. Bu ayrıdır. Almaq qalxdı. Ordu baldı. Əsas ordu da çoxdur. İyi de keçəndən qalar, indidən yetişir. Solma çiçəyi 1 manat. Dəstəsi 1 manat. Səhər səhər saat 8-dir. Çox erkəndən gəlmişim. Olca qurusu var ki, şəhrəba kimi tut qurusu, rəviz içi. Yenə alamadır. Otlarımız qandəfər, dazı otu, limanlı kəhli otu. Yenə solmaz səhidi, səhli atdı, dağ yarpızı. Yaxbağım, qatır quyruğu böyrək üçündür. Dağdağan, bax bu qızılsu turpasın altındakı. Dukan içində də üzüm yarpağı yarıqlar. Şarovluq üzərlikdir, yenə alçadır, soxumdur. Silə dağdır deyəsən, kök. Yer adamı da ola bilər, alma qapı, lobya. Beymələrə, tanrıqlarım. Şəriyyəti burada reyhanlı. Salam, daha pazar olsun. Necəsən?
Sağ sağ ol. Reyhan qoysan. Adın deyin, otlar uyandı adam. Baxıram indi videomu paylaşacağım ki, kimə lazımdır gəlsin bu gözəl nemətlərdən Ordubad bazarından alsın. Mərzə qurusu. Var, mərzə, reyhan, kabar. Soban yastığı, gülüşsiyon. Baba börkü. Soban yastığı deyil bu. Soban yastığı da. Gülüşdən baba börkü, adı belədir. Baba börkünü dəstədə deyirlər. Hə. Dəstələr baba börkü. Gülüşdən bəs. Gülüşdən Azərbaycan zadı, soban yastığında ordu vaxta deyirlər. Hə. O çöçə gülü deyirik biz ona. Hə. Başqa elm adı nədir onun? Çöçənin üzünə istəyib yumurtadan sürtür. Bir də Rusiyində ramaşka deyirlər də. Hə, onu bilirik. Başqa adına demək istəmədi. Yəqin ki, qızıl gülçüsəydi bu. Nələdir? Qızıl gülçüsəy yenə çoban yaz. Bir çay qonçası. Açılmamışı. O çaydan yanar, o birisi xorəkdən yanar. Hə. Keşniş, şivit, reyhan, batırış, məzrə bunlar yəqin toxumlardır. Toxumlar qalmış, hə. Bu nədir? Bu azı oldu. Bu nə üçün? Qabızlıqdan yana. Acılıq otu. Bu biri? Zufa. O nədir? Ağaçdır, yoxsa yerdən? Mədən dərmanıdır, otdur da, bu da dağda sözdə bitir. Zufa. Çox kəskin iyi var bunun. Nanədən də betər iyi var. Cəviz bu ülkədir? Bu ilki yaşdır. Neçə yadır? 8 manatdır. Beymədərən bunlara baxdıq. Üzərikdir. Ayı qulağı var. Olmayan şey yoxdur Ordubad bazarında. Kim istəsə müraciət edər, biz də əlaqə yaradarıq bu gözəl nemətlərdən. Hər kəs istifadə edə bilər. Bazarda Ordubad limonu da var dipçəklərdə. Bunlar da satılıqdır. Üstündəki sınıq çayniklər göz dəyməsin deyə asılır. Belə deyəsin adət. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Bu ara internet yoxdur. Ola bilsin ki, videomuzun paylaşımı biraz zaman alar. Daxtadan arxada da futurqalarda sular var, gül suları, spirtsiz işçilərdir hamısı. Ordubadda əsasən beymələrindən çox istifadə edirlər. Hər evdə ola bilsin ki, bir neçə futurqa olsun. Sağ olun, növbəti videolarda görüşək.